Şamaxıda küllü miqdarda çətənək yolu aşkarlanıb, polis ələ keçirdiyi çətənək yollarını yandıraraq məhv edib. Ağzı polisi qanunsuz olarak tərkibində narkotik maddələr olan bitkilərin kultivasiya və yaban halda yayılması hallarının qarşısını alınması məqsədilə əməliyyat axtarış və profilaktik tədbirlər həyata keçirib. Plana uyğun olarak rayonun Ərəb Mehdibəy kəndi ərazisində yerləşən köhnə kolxozun Gərbağ adlanan yerdə 2 hektar ərazidə ümumi çəkisi 1 ton olan çətənək yolları aşkar edilib. Yaban halda aşkar edilən çətənək yolları əraziyə cəlb edilmiş aqronom və ha şahidlərinin iştirakı ilə kökündən çıxarılıb və yandırılaraq məhv edilib. Bu kimi tədbirlərin rayon polis şöbəsinin əməkdaşları tərəfindən il ərzində mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur.